Mövzunu studiyamızın qonağı politoloq İlqar Vəlizadə ilə müzakirə edəcəyik. İlqar müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz. İlqar müəllim, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində bu son 3 il ərzində, yəni aprel döyüşlərindən keçən müddətdə hansısa dəyişiklik hiss olundu mu? Əsas tendensiyalar nə oldu? Əslində, aprel döyüşləri, daha doğrusu aprel döyüşlərinin yekunları danışıqlar prosesinin yeni mərhələsinə qədəm qoydu. Belə ki, həm deməli yazda 2016-cı ilin yazında, yayında iki mühüm görüş baş tutdu. Bu Viyana şəhərində, bir də Sankt-Peterburqda. Və konkret məsələlər müzakirə olunurdu. Konkret məsələlərə gələndə ilk əvvəl Azərbaycanın torpaqların, yəni zəbt olunmuş torpaqların boşaldılması ilə bağlı olan məsələlər, bir də ki, qaçqınların, yəni köçkünlərin öz doğma yerlərinə, evlərinə qayıtması ilə bağlı olan məsələlər müzakirə olunurdu. Və paralel olaraq demə təhlükəsizliyi ilə bağlı olan məsələlər müzakirə olunurdu. Çox təəssüflər olsun ki, Ermənistan tərəfin səyi nəticəsində bu müzakirələr demək olar ki, deməli sıfıra endirdi və son nəticə etibarilə Ermənistanda məhz aprel hadisələrdən sonra ki siyasi proseslər Ermənistanda siyasi hakimiyyətin dəyişməsinə gətirib çıxartdı. Və indi hal-hazırda sanki 2016-cı ildən başlayan danışıqlar prosesi yeni format, yəni forma üzrə müzakirə olunmağa başladı. Yeni forma üzrə. Amma format dəyişilməz olaraq qalır. Baxmayaraq ki, Ermənistan tərəfi məsələ formatın dəyişməsi ilə bağlı yeni hakimiyyət, Ermənistanın yeni hakimiyyəti formatın dəyişməsi ilə bağlı təkliflər irəli sürür. Təxminən qısaca bax bunu demək olar. Müzakirələr indi hal-hazırda gedir, amma müzakirələr belə çox mürəkkəb şəkildə gedir və Ermənistan tərəfi belə deyək ki, danışıqlar masasında başqa fikirlər səsləndirilir, və yaxud da ki, qaldırır, yaxud da müzakirə edir. Amma belə deyək ki, açıq retorikada, siyasi retorikada tamamilə başqa fikirlər səsləndirilir və bu da müəyyən ziddiyyətlər ümumiyyətlə danışıqlar prosesinə gətirir. Aprel döyüşləri, səhv etmirəmsə, atəşkəsdən sonra təmas xəttində baş vermiş ən böyük miqyaslı və insan itkisi baxımından da ən böyük toqquşma idi. Sizcə bu hadisə münaqişənin həllində vasitəçilik edən dövlətlərə və dünya birliyinə hansı mesajı verməli idi və bundan bir dərs çıxarıldı mı? Əslində, danışıqlar proses və ümumiyyətlə, aprel hadisələri onu göstərdi ki, danışıqlar prosesi müddətsiz gedə bilməz. Yəni, Ermənistan tərəfi çox istəyərdi ki, danışıqlar prosesi 20 il yox, 40 il, 50 il, bəlkə 100 il getsin. Və status quo dəyişməsin. Və status quo dəyişilməsin. Amma aprel hadisələri göstərdi ki, təmas xəttində və cəbhədə tam başqa proseslər gedir. Baxmayaraq ki, Ermənistan tərəfi danışıqlar prosesini uzadırdı və müxtəlif deməli təkliflər ortalığa atırdı ki, o danışıqlar prosesinin mövzusundan kənar çəkilsin. Real olaraq real vəziyyət tamamilə başqa cür inkişaf eləyirdi və aprel hadisələri, aprel döyüşləri bu reallığı dünya ictimaiyyətinə çatdırdı. Yəni real proses dər tamamilə başqa səmtdə, başqa istiqamətdə gedirdi. Müharibəyə doğru gedirdi proseslər. Aprel hadisələri sanki bax bu həm sədrləri, həm bu məsələdə o və digər şəkildə iştirak edən vasitəçiləri reallığa, yəni hansısa hülyalardan reallığa gətirdi. Və Azərbaycan tərəfi hər dəfə deyirdi ki, əgər bu danışıqlar prosesi uzadılsa və heç bir səmərə verməsə,
cəbhədəki proseslər özünü gözlətməyəcək. Cəbhədəki proseslər çox mürəkkəb şəkildə keçəcək. Aprel hadisələri əslində Azərbaycan tərəfinin nə dərəcədə doğru mövqüdə dayanmasından xəbər verdi. Bəli, ondan sonra həmsədirlər fəallaşdılar, bəli, onlar artıq başqa cür məsələyə baxmağa başladılar və yaxud da ki, cəhd göstərdilər. Amma yenə də deyirəm, çox təəssüflər olsun ki, Ermənistan tərəfi kifayət qədər lazımlı nəticə çıxartmayıb bu məsələdə. Yenə də, indi baxın, 3 il bu aprel döyüşlərdən vaxt keçəndən sonra yenə də indiki Ermənistan hakimiyyəti, Ermənistanın müdafiə naziri belə deyək ki, ağla sığışmaz belə bir təkliflər yaxud da ki, çıxışlar edir. Hücum bəyanatları. Bəli. Hücum bəyanatı əslində bu nonsensdir. Çünki aprel döyüşləri göstərdi ki, indi hal-hazırda üstünlük Azərbaycan tərəfindədir. Və hər hansısa bir əməliyyat olsa, bu əməliyyat işğal olunan torpaqların torpaqlarda olacaq. Azərbaycanın digər belə deyək ki, rayonlarda olmayacaq bu əməliyyatlar. Amma görürsünüz belə bir sanki belə bir fikir yaranır ki, Ermənistan siyasi hakimiyyəti hələ də hansısa belə deyək paralel reallıqda yaşayır və real hadisələri, real prosesləri lazımı qiymət vermir. Onlara lazımı qiymət vermir və çox təəssüflər olsun ki, belə bir vəziyyətdə mən əlbəttə ki, bunu indi o və digər şəkildə şərti deyirəm, amma çox güman ki, belə yanaşma davam etsə, yenə də bax belə apreldəki hadisələr i̇stisna kimi bəli, istisna etmək olmaz. Sizcə bu bəyanatın əsas məqsədi elə budurmu, yoxsa daxili auditoriyaya da hesablanmış bir açıqlama kimi qiymətləndirmək olarmı? Nəzərə alsaq ki, son dövrlər Ermənistan ordusunda müəyyən hadisələr baş verir, yəni bundan diqqət yayındırmaq üçün bir vasitə ola bilərmi? Əgər bu vasitədirsə, çox belə deyə, düzgün seçilməyən bir vasitədir, çünki onlar alovla oynayırlar. İş orasındadır ki, bu müdafiə naziri əgər belə bəyanatlar səsləndirirsə, deməli, cəbhədə hər hansısa bir proses getsə Ermənistan tərəfin, tutarım, Ermənistan tərəfi hansısa silahı cəbhəyə yaxın çəksə, Azərbaycan tərəfi dərhal cavab verməlidir. Yəni, bu cavab nə ola bilər? O silahı zərərləşdirilməsi cavabı olacaq. Bu, o deməkdir ki, əslində, indi hal-hazırda çox belə belə deyək ki, həssas bir vəziyyət yaranır. Belə bəyanatlar cəbhədə çox həssas bir vəziyyət yaradır. Hər hansısa bir dəyişiklik əgər Ermənistan tərəfində cəbhə xəttində baş versə, bu həssaslıq artır, Azərbaycan tərəfin dərhal reaksiyası deməli, hesablanır bu həssaslıq. Axırı nə ola bilər? Növbəti təxribat, növbəti, gəlin yada salıq, aprel hadisələrin səbəbi məhz Ermənistan tərəfindən olan təxribatıdır. İndi onlar hər vərcə bütün hər şeyə əl atırlar ki, yenə də bu belə bir vəziyyət təzdən yaransın. Yəni təxribatlar, təxribatların belə deyək ki, ehtimalı çoxalır. İndi hər iki tərəfdən müvafiq işlər görülür. Bütün halda Azərbaycan tərəfi bu mart ayında iri miqyaslı təlimlər keçirib cəbhəyə yaxın olan bölgələrdə və mən düşünürəm ki, Ermənistan tərəfi ümumiyyətlə nəticə çıxartmalıdır ki, əgər bu bəyanatların fonunda bu cür təlimlər keçirilirsə, bunun tezi geci hansısa bir yəni qığılcımı olmalıdır və burada çox belə deyək ki, arzulanmaz proseslər gedə bilər. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Siz sağ olun. Xatırladım ki, qonağımız politoloq İlqar Vəlizadə idi. Biz onunla aprel döyüşlərinin siyasi aspektləri barədə söhbət edirdik.